Fransa tarixinin ən qanlı bazar günlərindən birinin təşkilatçısı Kraliça Medici. O 14 yaşında şəhzadə 2-ci Henrikə ərə getmişdir. Fransa tarixinin ən qəddar qadın hökmdarlarından biri olan Yekaterina Medici katoliklərlə protestantlar arasında 24 avqust 1572-ci ildə törədilmiş qanlı Valfalomey gecəsinin əsas təşəbbüskarlarından biri olmuşdur. Yerjebet Batori adlı xanımdır, qana boyanmış dama kimi tanınmış Macaristan qrafinyası. O, öz qulluqçularını və kəndlilərini əziyyətlər verərək öldürürdü. Onları döyüb əllərini, üzlərini və bədənlərinin digər hissələrini də yandırırdı. Diri-diri dərilərini soyurdu və zorlayıb öldürürdü. Yerjebet 1610-cu ildə öz evində gözaltına alınmışdır. Məhkəmə prosesində onun öldürdüyü qurbanlarının sayının 40 və ya 50 nəfər olduğu bildirilirdi. Lakin qadının qulluqçularından biri buna etiraz edərək deyirdi ki, evdən yüzlərlə cəsəd çıxardılıb. O, 1614-cü ildə öz əcəli ilə ölmüşdür. Catherine Knight Avstraliyanın tarixində ömürlük həbsxana həyatını məhkum olmuş ilk qadın olmuşdur. 2001-ci ilin oktyabrında ailə münaqişəsində ərini öldürüb, bədənini hissələrə ayırıb, sonra isə ölmüş cəsədi təhqir etmişdir. Irma Gris Hitler Almaniyasının ən dəhşətli əsir düşərgələrindən birində nəzarətçi işləyirdi. Bu qadın həbs olunmuşlara həm fiziki, həm də psixoloji təsir göstərirdi. Gris həbs olunmuşlara atəş açaraq əylənirdi. O itlərini soyuqda saxlayıb, sonra əsirlərin üstünə buraxırdı. Buchenwald qarısı kimi məşhur olan bu xanım konslagerin komendantının arvadı olmuşdu. O həbs olunanları qamçılayır, onlarla məzələnir, döyür və öldürürdü. Koch 1967-ci ildə türmədə özünü qəsd etmişdir. Arsenal turşusu ilə 20-yə yaxın insanı zəhərləyərək öldürüb. Həyatı boyunca bir neçə ərini, uşaqlarını və hətta öz anasını öldürmüşdür. O, öldürdüyü insanlara əzab verməyi sevirdi. Merinin qohumlarının ətrafındakı insanların eyni dərddən ölməsi polisi şübhələndirir və qatil qadın həbs edilir. Onun asılmasını yerinə yetirən cəllad bilərəkdən kətili ayağının altından çəkməyi unudur və onun əzablarını uzadır. Bu xanım Amerikan tarixində ən məşhur qatil qadın olub. O, iki ərini, qızlarını, bir neçə sevgilisini öldürmüşdü. Onun əsas hədəfi sığorta şirkətləri ilə ölmüş insanların yerinə pul almaq idi. Onun hesabında 30-a yaxın qətil vardır. Demək olar ki, ən qəddar şəxslərdən biri olmuşdu. Çünki İngiltərəli tibb bacısı 1991-ci ildə 4 körpəni öldürmüşdü. Daha 5-cini isə ciddi zədələmişdi. O, uşaqların qanına küllü miqdarda insulin vuraraq onlara ürək ağrısı yaradır. İzabella Kastilskaya və əri Ferdinand İspaniyanın birləşməsində və güclü dövlət qurulmasında başlanğıc idilər. Kraliça həmçinin məşhur səyyah Kristofor Kolumbun himayədarı kimi tarixə düşmüşdür. O, qeyri-katoliklərə qarşı münasibətlərində qəddarlığı ilə şöhrət qazanmışdır. İzabella Kastilskayanın dövründə İspaniyanı yahudi və ərəblərdən ibarət 200 minə yaxın insan tərk etmişdi. Qalanları xaçpərəsliyi qəbul etməyə məcbur olmuşdular. İzabellanın əmri ilə qeyri-xaçpərəsləri tonqalda yandırırdılar. Silsilə qətillər törədən qadın Killer xanım dostu Lem Brain ilə İngiltərəli Bonnie və Clyde adı almışdılar. Bir neçə il ərzində ikisi əl-ələ verərək 10-17 yaşlı, 5-6 yaşlı uşağı oğurlayıb, ölənə qədər işgəncə verərək öldürmüşdülər. Polis qurbanların cəsədlərini Manchesterin yaxınlığındakı bataqlıqlarda aşkar etmişdir. Bonnie və Clyde'ın öz cinayətlərini tarixə salmaq üçün yazdıqları audio yazılar bütün ölkəni dəhşətə gətirmişdi. Ömürlük həbsə məhkum olan bu qatil qadınlar öz əməllərindən peşman olmamışdılar. Hökm elan olunan vaxt sakitcə oturub dondurma yeyərək məhkəmə iclasının sonunu gözləyirdilər. Maria Hindley həbsxana xəstəxanasında ürək tutmasından ölmüşdür.
idi, 8-ci Henrinin və onun 1-ci xanımının qızı. Atasının ölümündən sonra taxta çıxaraq özünü kraliça və Anglikan kilsəsinin başçısı elan etmişdir. Anglikan kilsəsi isə İngiltərədə protestant dininin bir qoludur. Ölkədə restavrasiya dövrü protestantların qəddar edamı sonunda aparılmışdı. Günahsız insanlar öldürülür, asılır və yandırılırdı. Xalq onu Qanlı Maria adlandırırdı. Daria Nikolayevna Saltykova bu dünyanın ən qəddar qadını kimi tarixə düşən rus mülkədar qadınıdır. Sadist və qatil qadın 139 kəndlisini öldürdürüb. Öldürülənlərin çoxu qadınlar və qızlar olub. Daria Nikolayevna Saltykovaya ölüm hökmü verilib, lakin edam monastır həbsxanası ilə dəyişdirilmişdir.